Təhsil Nazirliyi tərəfindən məktəb daxili qiymətləndirmənin aparılmasının müvəqqəti qaydası təsdiq edilib. Müvəqqəti qaydalar ölkədə xüsusi karantin rejimi tətbiq edildiyi dövrdə respublikada fəaliyyət göstərən ümum təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin distant formada keçirildiyi müddətə qədər qüvvədə olacaq. Birinci yarım ilin sonu bir summativ qiymətləndirmə vasitəsilə ölçüləcək və oradakı qiymətlər 100 ballıq şkala ilə hesablanıb, şagirdin müvafiq olaraq birinci yarım il üçün balı və qiyməti kimi qəbul olunacaq və sinif jurnalında qeyd ediləcəkdir. Müvəqqəti qiymətləndirmə qaydaları qeyd etdiyim kimi yalnız summativ qiymətləndirmədə müvəqqəti düzəlişləri nəzərdə tutur. Məktəb daxili qiymətləndirmənin digər növləri, diagnostik qiymətləndirmə, formativ qiymətləndirmə isə əsas qaydalarda olduğu kimi qüvvədədir. Məktəblər buna hazır idilər, bilirdilər ki, birinci yarım ilin sonunda bir dəfə qiymətləndirmə aparılacaq və bu qiymətləndirmə qaydalara uyğun olaraq distant formada aparılmalıdır. Nazirlik rəsmisi bildirdi ki, xüsusi karantin rejimi tətbiq edildiyi müddətə qədər bu davam edəcək. Qeyd edək ki, qaydalara əsasən 2-ci 11-ci siniflərdə bütün fənlər üzrə summativ qiymətləndirmə fənnini tədris edən müəllim tərəfindən distant formada yarım ilin sonunda bir dəfə olmaqla aparılır. Summativ qiymətləndirmənin nəticələri 100 ballıq şkala ilə ölçülür. 45-60 dəqiqə ərzində müəyyən edilmiş ballar şagirdlərin yarım illik balları və qiymətləri hesab olunur.